Mərdəkan Mədəniyyət Sarayında Ulu Öndər Heydər Əliyev irsi mənəvi sərvətimizdir mövzusunda Biz Ev Tikirik adlı ədəbi bədii kompozisiya nümayiş etdirilib. Əvvəlcə qonaqlar foyədə rəsim sərgisi ilə tanış olublar. Daha sonra şagirdlərə Heydər Əliyev irsi barədə məlumat verilib. Ardınca Süleyman Rüstəm adına Xarici Dillər Təməllü Gimnaziyanın şagirdlərinin hazırladıqları ümumi liderin anadan olmasının 100 illik yubileyinə həsr olunan Biz Ev Tikirik adlı ədəbi bədii kompozisiya nümayiş etdirilib.